İnsanlarla danışan zaman güler yüzlü olun, samimi olun. Samimilik en büyük açardı. Yani ettiğiniz her bir şey, dediğiniz her bir şey samimi şekilde edin. Rola girmeyin, süni olmayın, içinizden gelmeyen bir şeyleri etmeyin. Başlangıçta da bunu dedim ben size. İçinizden gelmeyen, mecbur kaldığınız hiçbir şey etmeyin. Netice olarak bu hem size ziyan verebilir, hem de karşı tarafa ziyan verebilir. Samimi olarak bu dediklerimi edebilirsiniz. Güler yüzlü olmaktaki o, ne diyeyim size, insanın aslında özüne ettiği bir şeydi de. Bazen olur, haradasa gedirsen, yol gedirsen de, baxırsan insanları, görürsen ki insanların çoxsun qaşları belə çatıq şəkildə. Və yaxud da avtobusda oturursan, baxırsan görürsen insanlar hamısı belə qaşlı qabaqlı durublar. Bu insan aurasına çox mənfi təsir edir, enerjisinə çox mənfi təsir edir. Başa düşürəm, insanların problemləri ola bilər. İnsanların hansısa sıxıntıları ola bilər və onunla əlaqəli bu vəziyyətdə ola bilirlər. Əgər sizin də hansısa bir sıxıntılarınız olanda, nəsə sizi üzəndə, ən azından gülümsəməyi bacarın. O gülümsəmə enerjisi sizin sinir sisteminizə gedə bilər və hətta bədən dili deyilən bir şey var və fiziki orqanizmimizdə etdiyimiz hərəkətlərin bizim ruh halımıza təsiri ilə bağlı bir araşdırma da var ki və təsdiq olunubdur ki, fiziki olaraq biz özümüzü müsbətə kökləsək, bu bizim doğrudan da əhvalımızı yaxşılaşdıra bilər. Misal üçün, əhvalın yoxdursa da, əvvəl özünü üzündə təbəssümü yaratmağa çalışsa müəyyən müddət, hansısa bir xoş bir xatirəni mi xatırlayıb, sənə müsbət təsirdə nəyisə mi xatırlayıb, o təbəssümü üzündə yaratmağı bacarsan, ardıyla hansısa müsbət hadisələr davamlı şəkildə gələ bilər. Hətta səni incidən, o problem yaradan nədirsə də, onun həllini belə sən tapa bilərsən. Amma neqativə köklənəndə, o neqativi beynində davamlı şəkildə düşündükcə, hər yolu tapmaqda çətinləşə bilər və sən daha da bədbinləşə bilərsən. Ona görə də gülər üzünüz olsun və bunu həm birinci özünüz üçün edin, ikinci isə ünsiyyətdə olduğunuz insanlara o gülər üzünüzü göstərməyi bacarın, səmimiyyətinizi göstərməyi bacarın, onlara xoş münasibət göstərməyi bacarın. Həmçinin harasa getdiniz, misal üçün işə mi gedirsiniz və yaxud da səhər elə durdunuz evdəsiniz. Salam, sabahın xeyir, günün gözəl keçsin, xoş keçsin. İşə gedirsiniz, ətrafınızdakı olan insanlarla günün gözəl keçsin. Gözəl bir iş günü arzulayıram. Günün aydın olsun, hər şey ürəyincə olsun. Gözəl xoş sözlər deyin ki, o insana yaxşı təsir etsin. Həmçinin bu sizin özünüzə də yaxşı təsir etsin. Yəni belə gözəl sözlər demək, xoş aurada olmaq, onlar da müsbət təsir edəcək. Sizin özünüzə də müsbət təsir edəcək. Bəlkə də kimisə qarşı qabaqlıdır və sən ona sabahın xeyir, necəsən, əhvalın gözəl olsun. Bu sözü deyəndə istər-istəməz bir anlıq o həmin o neqativ duyğudan ayılıb sənə bir xoş cavab verə bilər və o dərdini bir anlıq unuda bilər və pozitivə yüklənə bilər.